Bildiğiniz kimi Nikol Paşinyan bir belə bir post paylaşdı ki, məlum bəyannamədə Mehri dəhlizi və ya Naxçıvan dəhlizi kimi bir ifadə yoxdur və bu olmayacaq. İndiki məqamda belə bir açıqlamalar nəyə hesablanıb və Azərbaycan tərəfi nə etməlidir? Yəni ermənilərin bu milli xüsusiyyətlərindən biridir ki, devletləri sözə əməl eləməsinlər, sözlərindən qaçsınlar, imza elədikləri sənədlərindən imtina eləsinlər. Tarix boyu çox görmüşük bunu, biz də bunu təsdiq eləmişik, yazdık. Dünyanın müxtəlif xalqlarında ermənilərin bu xüsusiyyətlərlə bağlı bu toplum olaraq bunların bu xüsusiyyətidir. Belə bir eybəcər bir toplumdur bunlar, yəni millət də deyirlər, xalq da deyirlər. Ola bilər ki, hansısa məqamda orada ki məsələlərdən geri çəkilsinlər, onlar məsəl üçün deyirlər ki, yox orada vergi, orada deyirdi, orada idi. Belə bəhanələr eləyə bilərlər. Amma sənəd ortadadır və sənədin deyək ki, qarant duran tərəfinin biri Rusiyadır, biri də Türkiyədir. İki dənə böyük dövlət bu məsələyə, bu sənədə qarant durubdu. Ona görə də ermənilər nə qədər çabalasalar da heç nə eləyə bilməyəcəklər. Məsələ ortadadır. Azərbaycan da bu mövqeyini aydın şəkildə ortaya qoyubdu. Rusiya ilə bununla bağlı danışıqlar gedir, məsələlər müzakirə olunur və sənədə uyğun addımlar atılır. Rusiya ilə bir yerdir, həmin dediyiniz Naxçıvan dəhlizi ilə bağlı, Mehri Dəmir yolu ilə bağlı Azərbaycan prezidenti bildirdi ki, Rusiya ilə danışıqlar gedir və ilkin artıq razılaşmalar var, nəticələr var. Ona görə də burada ermənilərin yaxasını kənara çatmağa yeri yoxdur. Deyək ki, Zəngəzər ərazisində o Şurluq kəndi ilə bağlı hay-küy saldılar, o Qapan yaxınlarından keçən bizim sərhədlə bağlı hay-küy saldılar, amma məcbur oldular. Və öz cəmiyyətlərinə izah eləməli oldular ki, biz buna qol çəkmişik, biz buna razılaşmışıq, biz buna əməl eləməliyik. Məcbur oldular, o şəkildə də məcbur olub bütün öhdələri yerinə yetirəcəklər, amma çabalama cəhdləri olacaqdır, pozma cəhdləri olacaqdır, intriqa yaratmaq, hansısa vaxtı uzatmaq cəhdləri olacaqdır. Burada da hesab edərək onun qarşısını almaq üçün Azərbaycan prinsipial mövqədən çıxış eləməlidir, Azərbaycan hakimiyyəti mövqəyindən geri çəkilməməlidir, heç bir halda yumşaqlığa yol verməməlidir, davamlı şəkildə və vaxtı uzatmadan, yəni deyirlər ki, hələ vaxt var, vaxtı uzatmadan Azərbaycan bir sıra vacib məsələlərə nail olmalıdır. Mən isə bilirəm ki, Azərbaycan hakimiyyətinin mövqəyində bir dənə yanlışlıq var. O vaxtlarda biz bunu deyirdik ki, Azərbaycan hakimiyyəti hesab edir ki, dünyanı inandırmaq lazımdır ki, Qarabağ Azərbaycanındır və dünyanın üzünü bizə tərəf çevirəcəkdir. 30 il buna boş vaxt sərf elədi Azərbaycan xarici siyasəti. Sonda məlum oldu ki, xarici siyasəti deyil bu. Dünyanın mövqeyini qazanmaq heç bir nəticə verməyəcəkdir. Ordunu çıxardı ortaya, döyüş meydanına gir, məsələni döyüş meydanında həll elə. İndi də mən belə yanlış bir yanaşma görürəm ki, işğaldan azad olunmuş ərazilərdə abadlıq işləri gedir. Olsun. Bunu da biz etiraz eləmirik. İşğaldan azad olmuş ərazilərdə abadlıq işləri getməlidir. Hər şey qaydasında olmalıdır. Yəni bu məsələ bir mənalı şəkildə, ardıcıl şəkildə, davamlı şəkildə həyata keçirilməlidir. Bu düzgündür. Amma digər tərəfdən biz hesab edirik ki, məsələnin ciddi şəkildə həll olunması üçün Azərbaycan işğaldan azad olmuş ərazilərdəki abadlıq işlərindən yanaşı, yenidən qurma işlərindən yanaşı, Azərbaycan-Ermənistan sərhədini möhkəmləndirməlidir. Azərbaycan-Ermənistan sərhədindən üzü bəri gəlməlidir. İki tərəfli proses olmalıdır. Azərbaycanın hərbi gücü Türkiyə ilə bir yerdə yerləşdirilməlidir. Laçın dəhlizidir, ondan o tərəfə sərhəd xəttidir, oraya yerləşdirilməlidir. Hansısa formada Azərbaycan Xankəndinə girməlidir, mövcudluğunu təmin eləmək, gözləməməlidir ki, mənə adamı düzüm qoşub, Kəlbəcəri düzüm, Laçını edib sonra Xankəndinə, elə olmamalıdır. Paralel şəkildə, hətta deyək ki, Xankəndi məsələsi Ağdam məsələsindən öndə olmalıdır. Birinci Xankəndinə girməlidir Azərbaycan, orada mövcudluğunu təmin eləməlidir, əhali oraya qayıtmalıdır. Orada hüquq mühafizə orqanlarımız, deyək ki, Azərbaycanlıların təhlükəsini təmin eləməlidir. O proses o şəkildə getməlidir ki, ermənilər artıq o tərəfə, bu tərəfə yaxalarını çəkə bilməsinlər. Akif bəy, həmçinin biz bu məlumatları görürük sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində ki, misal üçün, şu an icra başçısı qeyd edir, hələ girib çıxa bilməmişəm və yaxud deputatlarımızı, icra başçılarımız hələ də girib çıxmıyorlar o ərazilərə. Elə getməyiblərsə də bunları elə Bakıdaykən və yaxud digər rayonlardaykən seyfa göndərmək üçün Azərbaycan hökuməti gecikmirmi? Ola bilər. Kimlər yaxşı işləmibdir, kimlər uyğun adımları atmıblar, kimlər özünü doğrultmıblar. Onlarla bağlı məsələlərinə baxılmalıdır. Amma məsəl üçün, indi deyir ki, imam üçün yananda hərdən birdən yezindirlər, fikirləşmək lazımdır ki, bunlar icra hakimiyyətinin məmurlarıdır bunlar. Bunlar dövlət məmurlarıdır. Bunlara əmr olunmasa öz başına gedə bilməz ki, Şuşada bəziləri görürsən ki, xalq qazanmaq üçün populistliyi üçün niyə gedib oturmur Şuşanın icra başçısı orada, niyə gedib, nə bilim, Kəlbəcərin icra başçısı gedib oturmur orada. Yəni populist
mövqedən çıxış eləməyinə dəyməz məsələlərdə. Onların fəaliyyətini narazıyıq. Şuşanın icra hakimiyyəti heç nəyə yaramayan fəaliyyət göstərir bu illərdə. Heç bunu hamı bilir. O birilərinlə bağlı indi elə bir geniş məlumatım yoxdur, dəyişmə deyəsən. Yəni siz idarə etməyə toxunuz, mən qeyd edirəm ki, yəni, bu icra başçıları ilə, bu deputatlar ilə həmin o ərazidə idarə etmək mümkün olacaq mı? Başqa məsələdir ki, başqa məsələdir ki, bəlkə də bunları hakimiyyət ona görə göndərmir ki, ora dəyişmə fikri var. Çünki bunlar özlərini bu deyək ki, bu dövr ərzində o keyfiyyətlərini göstərmiflər ki, bunları Şuşana etibar eləyəsən ki, bu yetişsinlər Şuşaya rəhbəri eləsin. Şuşaya elə bir adam rəhbəri eləməlidir ki, tutaq ki, mərhum Gözəl, Mikail Gözəlov kimi bir adam məsəl üçün deyirəm. Bəlkə də hakimiyyət elə bir adam düşünür ki, orada rəhbəri eləməlidir ki, o işlərin hamısını təşkil eləsin. Ağır bir yerdir, dağıntının içərisindədir, insanların ora gəlməsi, yerləşdirilməsi, hər cür təxribatlar ola bilər ermənilərin orada deyək ki, cəsus şəbəkəsində ya qalacaq, ya yaradacaqlar. Yəni, söhbət onunla gedir ki, döyüş meydanıdır ora. Ora təbii şəkildə döyüş meydanıdır. Yəni, o 2-ci dünya müharibəsindən sonraki müharibə olmuş ərazilərdə hər cür təxribatlar vardı, şəbəkələr vardı, terror qrupları vardı, diversiya qrupları vardı. Həmin şeylər də orada olacaqdır. Ona görə ora gedən icra başçısı eyni zamanda döyüşə gedir, müharibəyə gedir, həyatını risk edir. Amma sadəcə olaraq mən fikirləşirəm ki, nə qədər mümkündür, ta ki, mən ya Şuşanın icra başçısına və ya Tərəz rayonun digər icra başçısına və yaxud Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbərinə müraciət eləmirəm ki, ged otur. Niyə oturmursan orada? Çünki öz ixtiyarında deyil. Ona görə əmr verirsin, geçsin, otursun orada. Hakimiyyətə mən müraciət edirəm ki, o icra hakimiyyətləri gedib oturmalıdırlar yerlərində. Orada oturmalıdırlar artıq. Müəyyənləşdirməlisiniz ki, böyle edirsiniz. Birinci növbədə də Xankəndində Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri Xankəndində gedib oturmalıdır. Bu çox ən vacib məsələdir. Ən birinci addım bu olmalıdır. Gedib oturmalıdır. Təbii ki, oturanda müəyyən onun təhlükəsizlik məsələləri təmin olunmalıdır. Bölgədə rus sülhməramları var və Türkiyə mətbuatı həmçinin yazır ki, rus sülhməramlarla yanaşı orada rus kontingentinin ümumilikdə sayı 5000-ə çatdırılıbdır və nə hesablanır bu rus kontingentinin sayının artırılması? Rusiya deyək ki, xarakterini Rusiyanın bilirik. Rusiyadan heç vaxt xeyir görməmiş, Azərbaycan xeyir görməyibdir, heç kəs xeyir görməyibdir Rusiyadan. Rusiyanın öz maraqları var, imperiya maraqları var, imperiya ambisiyaları var. Ya indiki şəraitdə Rusiya rəhbərliyi əgər düzgün mövqe tutarsa öz xeyrinə olacaqdır. İmperiya ambisiyalarından Rusiya imtina eləməlidir rəhbərliyi. Yəni belə bir ifadə vardır. Qarabağ məsələsi, Qarabağ, Dağlıq Qarabağ münaqişə SSR-nin deyək ki, süqutunun başlanğıcı oldu. Yenidən başlayacaqsa orada müharibə Rusiya məsələlərə obyektiv yanaşmayacaqsa iddialarla çıxış eləyəcəklərsə, Rusiyanın dağılması oradan başlayacaqdır. Ola belə görsənir ki, Rus hələ imperiya ambisiyalarını geri çəkilməyibdir. Hələ də regionda özün hərbi mövcudluğunu saxlamağa çalışır, hansı yollar olsa da olsun. Amma tarixin gelişinə bir baxmalıdır ki, 100 il bundan əvvəl 1920-ci ildə Rusiya imperiyasının taleyini çox çətinliklə yeni gələn o bolşeviklər həll elədilər, formanı dəyişdirək ki, bərabər respublikalarla saxladılar, formanı dəyişdirək, imperiyanı saxladılar. İndi ondan 100 il sonra, indiki dövrdə, müasir dövrdə bu imperiya dağıldı, bu istəri deyilən imperiya dağıldı, artıq saxlamaq mümkün olmadı. Rusiyanın, deyək ki, regionda Gürcistanı itiribdi. Ermənistandan çıxmaq ərəfəsindədir, yəni o prosesdə təsadüfi deyil orada. Azərbaycanı itiribdir. Bir dənə balaca Dağlıq Qarabağda gəlib özünün mövcudluğunu saxlamağa ümid edirsə, ümidi ona qalıbsa, onda Rusiya başa düşmür, bunların rəhbərliyi başa düşmürlər. Necə ki, SSR-in rəhbərliyi düzgün qərar qəbul eləmədi, bunlar da həmin səhvlər eləyirlər. Amma hesab edirik ki, düzgün qərar qəbul eləyəcəklər. Orada sayın artırılması Rusun maraqlarına cavab vermir. Rusiyanın maraqlarına cavab vermir. Rusiya rəhbərliyi bunu başa düşməlidir bir yolu. Mən də bilirəm, mətbuatda o məlumatlar gedir, Türkiyə mətbuatında gedir ki, fövqəladə hallar qüvvələridir, sonra nə bilim texniki heyətdir, həkim xidmətləridir və s. və ilaxır. O şəkildə çalışırlar ki, orada saylarını artırsınlar. Sayınızı artırıb neyinəyəcəksiniz orada? Yəni, burada razılaşdırılmış sənət var. Burada Azərbaycanın mövqeyi var. Burada Türkiyənin mövqeyi var. Siz bu mövqeylə razılaşmayacaqsınızsa, onda orada siz nə cür qala bilərsiniz? Oradan çıxacaqsınız, özü bir şəkildə çıxacaqsınız. Orada əgər Azərbaycanla Türkiyənin sizi qarşıdurmaya getsəniz, bu təhcə Dağlıq Qarabağda Rusiya, Azərbaycan, Türkiyə qarşıdurması olmayacaqdır. Bu Rusiyanın daxilində qarşıdurma olacaqlarını ortaya çıxacaqdır. Şimali Qafqaz oturub yanacaqdır Rusiyaya qarşı. Tataristan qalxacaq, Başqırdistan qalxacaqdır. Rusiya da bunu başa düşməlidirlər. Amma hələlik görünür ki, başa düşmürlər. Yəni bu sayı artırmaqla, müəyyən addımlar atmaqla. Görürsünüz də orada bir dənə əsgər çıxdı ermənilərə müraciət edir ki, gəlin Laçına, sizin təhlükəsizliyinizi təmin edirik.
gördüler ki səhv eliblər. O bir tərəfdən bir grup Rus əskərini çıxartdılar. Yaşasın Azərbaycan şairin dedilər neynədir bu yeni il ərəfəsində. Yəni bax bu cür özləri də qeyri-müəyyən bir vəziyyətdədirlər. Amma inanırıq ki doğru qərar qəbul edəcəklər. Özlərinin xeyrinə olan qərar qəbul edəcəklər. Akif bəy, həmçinin biz sosial şəbəkədə və kütləvi informasiya vasitələrində yaralı və yaxud yaralı olmayan qazilərimizin və şəhid ailələrimizin bir etirazını görürük, bir narazılığını görürük ki, misal üçün maraqlanan yoxdur, gəlib gedən yoxdur. Təbii ki, bu çox az sayda olsa da əslində vurulanmalı bir məsələdir və diqqətə salmaq lazımdır bu mövzunu. Buna səbəb nədir? Niyə strukturlar, yerli strukturlar bu ailələrlə işləmir? Deməli, qazilərə münasibət, şəhid ailələrinə münasibət, veteranlara münasibət. Ümumiyyətlə, bütün dünyada bir Vietnam sindromu deyilən məsələ var. Yəni, o dövrdə, 70-ci illərdə Vietnamdakı müharibədən geri qalan Amerika əskərləri cəmiyyətə uyğunlaşmışdır. O qədər vəhşilik görmüşdürlər, əzab ediyyəti, işkəncə görmüşdürlər, faciələri görmüşdürlər ki, onlar təzədən gəlib cəmiyyətə uyğunlaşa bilmirdilər. İndi onun müəyyən bir formaları Azərbaycanda da özünü göstərir. Müharibədən qayıdan insanlar başqa cür onlara yanaşılmalıdır. Bak, bilirsiniz, bir nəfər intihar elədi. Yəni, Vüsal Mirzəyev səhv eləmirəmsə, yəni bunun hamısı, dedi ki, o problemlər var ortada. Müharibədən qayıdan insanlara, müharibədə həlak olan insanların valideynlərinin durumu başqadır. Ruhu durumu başqadır, mənasibəti başqadır. O məsələyə hər kəs diqqətlə yanaşmalıdır. Hər hansı bir qeyri-hökumət təşkilatı, yəni Qarabağ təşkilatı biz çalışırıq. Bütün rayonlarda, rayon şöbələrimiz bu işlə şəhid ailələrinə gedirlər, qazilərin ailələrinə gedirlər. Nə probleminiz var? Özümüz gücümüz çatdırır, özümüz kömək edirik. Olmayanları icra hökumətinə çatdırırıq, başqa yerlərə çatdırırıq və yaxud ictimailəşdiririk. Amma ictimai təşkilatların gücü ilə müəyyən iş görmüyorlar. Birinci növbədə yerli icra nümayəndələri, icra hakimiyyətləri işləməlidirlər. Əksər rayonlarda icra hakimiyyətləri yerində deyil. Harınlamış və xalqa yuxarıdan aşağı baxan. Məsəl üçün, Tərtər rayonundan Qarabağ təşkilatı orada, Kəlbəcər şöbəsi orada yerləşir, Tərtər şöbəmiz oradadır. Kəlbəcər şöbəsinin sədri, müavinləri bizə müraciət edirlər ki, biz bu Tərtərin icra hakimiyyətinə müraciət edirik. Bizi adam yerində saymırlar. Orada tutaq ki, Həsən Qaya kəndi var, həm o kənddə Kəlbəcərli orta məktəbdə Kəlbəcərli köçkünlər məskunlaşıblar. Müharibə vaxtı vurub, mərmi düşüb də dağılıb da orada. Yəni, orada itdi də bağlasan, orada yaşamaz, onun şəkillərini videodan çək göndərirlər. Dəfələrlə deyici rahibəsinə müraciət edirik ki, nə çətin şeydir burada istiliyi təmin eləmək, orasını yönəltmək, burasını onsuz da məsələ bitir, onsuz da biz öz evimizə, işimizə qayıdırıq. Amma insanlıq bir ayda olsa, beş ayda olsa normal yaşamalıdır bu qışın günündə. Yuxarıdan aşağı baxırlar, etinasızlıq eləyirlər, saymazyanalıq eləyirlər, heç nəyə baxmırlar, məsələdə böyüyür orada, məsələdə böyüyür, başqa bir formaya çatır. Və yaxud başqa rayonlarda, tutaq ki, Aksinafada qazi deyir ki, mənim qapımı gəlib açmıqdır, Tovuzda deyir ki, mənim qapımı icra hakimiyyəti gəlib açmıqdır, Füzulda deyirlər ki, gəlib mənim qapımı açmıqdır, Bakının müxtəlif yerində, Qusarda, bizim Qusar şöbəsi diqqətlə deməli, hamı ilə gedir, gəzir, problemləri qaldırır, gəlirlər, yalandan söz verirlər, sonra deyilmirlər. Yəni, bax, söhbət ondan gedir ki, bu məsələlərin, bu etiraz formasına keçməsin. Cəmaat rayonlardan axışıb gəlməsin Prezident Administrasiyasının qarşısına və yaxud Müdafiə Nazirliyinin qarşısına. Bunun qarşısını almaq üçün məmurlar vicdanla öz vəzifələrini yerinə yetirməlidirlər.